Azərbaycan dil dərsinə basqın. Necəsiz? Mövzu nədir? Sifətin dərəcələri. Sifətin dərəcələri. Yaxşı. Kim yaxşı bilir? Kimə sual verim? Hamısını bilirsiz. Ah, oğuldur, oğuldur, oğul, oğul, oğul. Sənə sual verim. Yaxşı. De görüm, balaca söz sifətin hansı dərəcəsində? Balaca sözü adi dərəcədədir. Lap balaca. Çoxaltma dərəcəsi. Lap balaca. Çoxaltma dərəcəsi. Körpə. Körpə adi dərəcə. Körpəcə. Çoxaltma. Xırdaca. Çoxaltma dərəcəsi. Yaxşı. İndicə. Adi dərəcəsi. Kim demək istəyir? Hə. D, D. Maya deyir. Sifət deyil ki, mən. Super. Möhtəşəmsən. Yaxşı, yaxşı, yaxşı. Adicə hansı dərəcədə? C varsa qüşü, supersən. Yaxşı. De görüm. Yamyaşıl. Çoxaltma dərəcəsi. Çoxaltma. Qəşəng. Sonra bayanlardan kim cavab vermək istəyir? Kimə sual verim? Maya. Kim? Birinci Maya. De görüm. Dümağ hansı dərəcədə? Morfoloji yolla düzəlir, çoxaltma dərəcəsində. Morfoloji yolla düzəlib. Düz dedi. Sintaktik yolla düzəlib. Yaxşı, dümü morfoloji yolla nə düzəldə bilərsən dümlə? Dümdüz. Dümdüz, əhsən. O çaşdırıb səni. Yaxşı, Nuray, de görüm. Ağappaq hansı dərəcədə? Ağappaq çoxaltma dərəcəsindədir. Düzdür. Bilirsən də. Şəbnəm bacısan sən. Şəbnəmdən çox yığasan inşallah. Kişi, sən futbolçu idin. Nərman kimi oynayırsan, yoxsa yaxşı oynayırsan? Nərmandan yaxşı oynayırsan. Bir də Hüseyn qoyaq oynadı orada gül kimi. Hə? Transfer. Səncə Qarabağın futbolunda nə çatışmır? Hücumçu. Hücumçu? Bəli. Bəli, Junior gəlsə yaxşı olar, hə? Bəli. Yaxşı. Qarabağ klubu ilə bağlı bir dənə cümlə qur, içində azaltma dərəcəsində olan sifət olsun. Azaltma dərəcəsində sifət. Sizə çoxaltma olsun. Qarabağ çox açıq, yox. Qarabağ çox açıq. Qarabağ stadionu çox açıq yaşıl rəngdədir. Hə, olar. Qəşəng düşündü də. Yaxşı, bayanlar, nə sual verim sizə? De görüm, bumbuz sifətin hansı dərəcəsindədir? Ha, əhsən. Bəs bombuz? Bomboz. Bomboz. Yox, yandırdın, zəifdir. De görüm, düz dedi. Bombuz hansı dərəcədir? Azaltma dərəcəsi. Azaltmadır. Çoxaltma. Çoxaltmadır. Adi dərəcə. Nə tez fikrin dəyişdi. Bombozu çoxaltdı, qutar getdi. Bir də sağ. Yaxşı. De görüm, tünd yaşıl. Ay Susana. Tünd yaşıl, hə. Çoxaltma dərəcəsi. Çoxaltma yaxşı. Tünd çay. Adi dərəcə. Niyə? Tüm sözlər falan rənglərə qoşulur. Super, möhtəşəm. Kişinin biz oxuyurdu. Başqa. Kim istəyir sual verim ona bir dənə? Kim? Ona baxıyor, ona baxıyor. Yusif. De görüm. Yusif çox yaxşı oğlandı. Hansı dərəcəli? Çoxaltma. Çoxaltma, çoxaltma. Yaxşı. Bir dənə cümlə qur, içində həm adi dərəcə olsun, həm çoxaltma dərəcəsi olsun. Həm adi dərəcə, həm çoxaltma. Meydançada yaşıl yer və oyunçuların formasının rəngi qıpqırmızı idi. Quş. Meydança yaşıl açılmaz. Oy Allah. Avar yıxmışsın özümü. Yaxşı uşaqlar, əla. Yaxşı öyrənirəm müəllimə, təşəkkür. Uşaqlar, nə demək istəyirsiniz? Kanala abunə olsunlar. Bəli. Olsunlar. Gedib əsinsin. Hə, oğul səni. Kim yaxşı cavab verdi, mənim yazsınlar altı. Kim yaxşı cavab verdi? Paltanın rənginə yaza bilərsiniz. Təsəvvür yazıblar ki, sən adın nədir? Mehrac məni tap göy göz oğlansan. Yaxşı uşaqlar, sağ olun. Ay, ala, şirindirlər.